Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev həbs edilib. Bu barədə Yasamal rayon məhkəməsində qərar elan edilib. Qərara əsasən Əli Əliyev barəsində 5 ay həbs cəzası verilib. Qeyd edək ki, Dövlət Sərhəd Xidmətinin polkovnik leytenantı Emil Cəfərov və kapitan Ramin Ədilov Vətəndaş İnkişaf Partiyasının sədri Əli Əliyevi xüsusi ittiham qaydasında məhkəməyə veriblər. Belə ki, zabitlərin şikayətinin motivi partiya sədrinin 2021-ci il dekabrın 9-da Osmanqızı TV YouTube kanalındakı çıxışı zamanı helikopter qəzasından sağ çıxmağın mümkünsüzlüyü barəsində ehtimal üzərində səsləndirdiyi fikirlərdir. Onlar məhkəməyə Əli Əliyevə qarşı Cinayət Məcəlləsinin 147.1-ci maddəsinə uyğun olaraq xüsusi ittiham qaydasında şikayət ediblər. Şikayət ərizəsində Əli Əliyevin 6 ay müddətinə azadlıqdan məhrum edilməsi istənilib. Xatırladaq ki, Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri noyabrın 30-da Xızır rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Nəticədə 14 nəfər şəhid olub. 2 nəfər polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilov yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 352.2-ci və digər maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam etdirilir.